Ermənistanda keçiriləcək parlament seçkiləri müharibədən sonrakı dövrdə sülh prosesi üçün bir sınaq olacaq. Lakin seçkilərin Ermənistandakı böhranı qısa müddət ərzində son qoyacağı ehtimalı çox azdır. Bunu Beynəlxalq Əlaqələrin Təhlili Mərkəzinin eksperti Vasif Hüseynov Karabakh Space portalına yazdığı məqaləsində bildirib. Siyasi ekspert qeyd edir ki, ermənilər seçkilərdən sonra Azərbaycanla müharibədə aldıqları yaranın sağalacağına və ölkəni bürüyən siyasi iqtisadi problemlərin tezliklə həll olunacağına ümid edirlər də. Bu real görünmür. Onun sözlərinə görə Azərbaycan üçün Ermənlilərin edəcəyi seçim isə bir neçə səbəbə görə vacibdir. Birincisi, ona görə ki, ehtimal olunur ki, seçkilərin nəticəsi bu ölkədə sabit bir hökumətin qurulmasına imkan verməyəcək. Çünki seçkilərdə mübarizə aparan partiyalardan heç birinin 50%-dən artıq səs toplayacağı gözlənilmir. Bundan başqa müxalifət heç bir halda hazırki baş nazir Nikol Paşinyanın mülki müqavilə partiyası ilə koalisiyaya getməyəcəyini bildirib. İkincisi, ona görə ki, Ermənistandakı revanşist siyasi partiyalar məğlubiyyətlə hələ də barışmayıb və qisas almaq üçün ordunu yenidən formalaşdırmaq və özlərinin hesab etdiyi əraziləri qaytarmaq niyyətindədirlər. Revanşistlər hazırda ölkənin sabiq prezidenti Robert Kaçaryanın düşərgəsində birləşiblər. O, Azərbaycanın ötən il işğaldan azad etdiyi bir sıra əraziləri qaytarmağın mümkün olduğuna inanır. Qeyddəki rəy sorğusuna görə son günlərdə Kaçaryana dəstək də 25% yüksəlib. Paşinyan'ın reytingi ise 24 faize düşüp.